Bəli, deməli, Cəndənamədən danışırıq. Dedik ki, əsər 1203-cü ildə yazılıbdır. Əsər iki hissədən ibarətdir dedik. Birinci sənadı şərəfnamə, ikinci sənadı iqbalnamə. Əgər görsək ki, məsələn, desək ki, hansı hissəsində İskəndərin apardığı müharibələri, haqqı ədaləti bərqərar etmək üçün göstərdiyi səylər əhatə olunub. Onda biz götürək şərəfnamə. Yox, amma görsək ki, desək ki, hansı hissəsində şairin həyatı, sonra şairin həyat, insan, sonra nə bilim insanın cəmiyyətdəki yeri, vəzifəsi barədə elmi, fəlsəfi düşüncələri əks olunub desə iqbalnamə. Yəni şərəfnamə ilə bağlı açar sözümüz olsun ki, apardığı müharibələr, haqq ədalət, iqbalnamədə elmi, fəlsəfi düşüncələr. Deyəcək ki, bəli, belədir. İndi onun sinif dərsində nə verilir? Ah, bu əsər də hissələrdən ibarətdir, düzdür? Bu əsərin birinci hissəsinin adı necədir? Dastanın xülasəsi və İskəndərin Cahangirlik tarixi. Bax, birincisi isə belə də əsərdə. Dastanın xülasəsi və İskəndərin Cahangirlik tarixi. Bəli, indi suallar verirəm. Misal üçün, deyək ki, Rəqqəm əlmə. Bax, nöqtələri belə yazardıq. Deyir ki, axı orada şeir formasında verilir, vay müəllimə, gərək onu bir də diqqətlə oxuyaq ki. Məsələn, bax, deyir ki, belə deyək, hardan məlumat toplayıbdır? Yəni, ən doğru sözləri hardan alıb? Yox, bir də, biləm siz nəyə dediniz, məlumə, yox. Əsərdə göstərilir ki, başda, ən doğru sözlər ki, oyadırmaraq, tarixdən onları bir-bir alaraq. Tarixdən. Deməli, bu əsəri yazanda tarixə müraciət idi. Bax, İskəndər tarixi şəxsiyyətdir. Düzdürmü? Tarixdən alıbdır bu məlumatları. Bəyək dedi ki, Xosrov Bəşirində əfsanə və rəvayətdən qaynaqlanıb. Leyli və Məcnun Ərəb əfsanəsi əsasında yazıb. Bəs bunu yazanda hardan qaynaqlanıb, hardan götürüb sözləri, ən doğru məlumatları? Tarixdən. Bunu yadda saxlayıb. Aha. Bəli, bəli. Düzdür. Sonra, deməli, bəs yaxşı, Rəfqəm əlmə, şair İskəndər haqqında yığcam və bir yerdə məlumatı harda görmüşdü? Nə qeyd edib bu barədə şair? Düzdür, heç bir yerdə yığcam məlumat görməmişdi bu barədə. Düzdür. Bəs yaxşı, hansı dildə yazılıbdır Rəfqəm əlmə? Yox, fars dilində, nizami yalnız fars dilində yazılmaqda, düzdür mü? Bəli. Amma indi Rəfqəm əlmə, gələk sizin o məsələnizə. O, desəm ki, şair hansı qədim tarixi əsərlərdən söz götürdüyünü, yəni hansı dillərə müraciət edib, hansı qədim tarixi əsərlərdən söz götürüb, onda deyin ki, Yahudi, Nəsrani, Pəhləvilərdən. Məlumlər, onu özünüzə qeyd edin. Şair hansı qədim tarixi əsərlərdən söz götürüb bu əsəri yazarkən? Hansı qədim tarixi əsərlərdən? Yəhudi, Nəsrani, Pəhləvilərdən. Bəli. Aha. Aha. İndi İskəndərlə bağlı, bax, biz bu əsər hissə hissədir. Birinci isə belədir, dastanın xülasəsi İskəndərin cahangirlik tarixi. İndi biz bir-bir deyib, sonra yekunlaşdıracaq. Dastanın xülasəsi İskəndərin cahangirlik tarixində nədən danışıldı? Bir, ondan danışıldı ki, birinci ki, adam ən doğru sözləri hardan götürüb bu əsəri yazanda? Tarixdən götürüb. Sonra orada bu məlumat var ki, həmin hissədə bu məlumat var ki, şair İskəndər haqqında yığcam bir yerdə məlumat heç bir yerdə görməyib. Yəni, heç bir yerdə belə bir məlumat götürə bilməyib. Yığcam məlumat. Ha, hərəsini bir tərəfdə. Ondan sonra hansı dildədir? Fars dilindədir, sadəcə bizim dilə tərcümədir. Bunu demir, İskəndər namədə yazılıb ki, fars dilindədir, fransız da tərcümə edib. Yox, sadəcə deyirik, hansı dildədir da. Sonra, hansı qədim tarixi əsərlərdən söz götürüb, Yahudi, Nəsrani, Pəhləvilərdən söz götürübdür. İndi orada göstərilir ki, İskəndər nə adətinə hörmət göstərərdi? Müəllimlər, kim bu sualın cavabını bilir? Bəli, kəyan adətinə hörmət göstərərdi. Kəyan adətinə, düzdür. Nəyi dünyadan sildi İskəndər? Şurişləri. Şurişlər bilirsiniz nədir? Şuriş bilirsiniz nə deməkdir? Qarşılıq, ixtişaş, şuluqluq. Bəli. Yəni, bəli. Bəli, bəli, bəli. Şuriş
Bəzi mənbələr elə göstərir, düzdür, bəzi mənbələr də belə göstərir ki, məsələn, Şurişləri sildi. Baxın, mən əslində o ixtişaşla razılaşıram, yəni o şuluqluqla. İskəndər ideal obrazdır. Nizami'nin yarattığı İskender ideal obrazdı. İdeal obraz Şuriş bir tayfanı necə silə bilər? Biz onda ona necə ideal məntiqlə yanaşsa, onda biz ona necə ideal bir obraz gözünə baxa bilərik ki, əgər bir tayfanı yer üzündən yox eləyibsə? Hə? Məncə də, yəni yanıla bilərəm. Ama məncə bu şuur işləri sildi deyirsə, bu qarışıqlığı, ixtişaşı, şuluqluğu aradan qaldırdı mənasındadır. Bəli, ama yenə də deyirəm, yanıla bilərəm. Sadəcə belə deyək, öz məntiqimlə yanaşıram ki, bəs yaxşı, bir ideal hökmdarsa bu necə bir tayfanı silə bilər? Biraz bu mənə çatmadı. Aha, yaxşı, bəli, yaxşı, Lamiyə müəllimə, deyək görək, neçə yaşında şah oldu? 20 yaşında, neçə yaşında peyğəmbər oldu Lamiyə müəllimə? 27 yaşında da peyğəmbər, bunları dəqiq bilək. İskəndər 20 yaşında şah oldu, 27 yaşında peyğəmbər oldu. Aha, yaxşı, Lamiyə müəllimə deyir ki, hardan haraya qədər böyük şəhərlər tikdirdi? Aha, hamısını verir, o şehir formasını verir. Deyin müəllimə, deyin. Hintdən Yunana qədər. Bəli. Aha, məsələn, Gülnar müəllimə, nöqtələr qoyub yazsaydıq, deyirlər İskəndər qurub. Nə artırardınız o nöqtələrin yerinə? Hə, deyin müəllimə. Ay sağ ol, Dərbəndi deyirlər, İskəndər qurub. Bəli, aha. Deyir, ama bundan başqa da o çox bina saldı. Bina bu bina demir da, bina bir növrə demək daha. Düzdürmü? Və deyir ki, İskəndərin deyir, at çapdığı yerdə saadət, həmin yerlər deyir, saadət tapardı, həmin yerlər şəllələrdi. Yəni, belə deyək də, ideal hökmdardır da, bu indi yaxşı işlər üçün həmin yerlərə at çapır ki, belə deyək, yaxşı işlər eləsin. Ona görə də deyir, onun at çapdığı yerlər deyir, saadət tapardı, şənlənərdi. Aha, bax, bu dediklərimiz neçə yaşında şah olub, neçə yaşında peyğəmbər olub, hardan hara qədər şəhərlər tikdirib, Dərbəndi də o salıb. Bütün bu məlumatlar hansı hissədəydi? O başlıq necə adlanırdı? Dastanın xülasəsi. İskəndərin Cahangirli tarixi. Aha. Sonra o bir hissənin adı belədir. Dastanın başlanğıcı. Dastanın başlanğıcı. İskəndərin atası kim olubdu gözəl müəllimə? Aha, bir-bir cavab verək, xahiş edirəm. Gözəl müəllimə cavab verir. Feyləqus, düzdür. Feyləqus. Aha, deməli, Filip də deyirlər buna, Feyləqus da deyirlər. Müəllimə, bəs yaxşı, indi bu Eys İbn İshak kimdir gözəl müəllimə? Eys İbn İshak. O da Feyləqusun, o da Feyləqusun ulu babasıydı. Aha, bəs yaxşı, bir dəqiqə, vəzifə müəllimə, qoy, gözəl müəllimə, xəttəsiz da. Aha, gözəl müəllimə suallarıma cavab verir. Gözəl müəllimə, deyin görək, belə deyək, Feyləqus ədalətli hökmdar idi, yoxsa qəddar idi, ədalətsiz idi? Göndərirdi, bəli, bax xəraz göndərirdi, Daraya, düzdür mü? Düzdür, aha. Deyin görüm gözəl müəllimə. Bax dediniz ki o Daraya belə deyək da ölkəsində əmin-amanlıq, rahatçılıq, sakitlik olsun deyə xərac verirdi. Bəs yaxşı, Dara nəyə görə ona rəqib çıxdı? Kim deyə? Kim deyə? Dara niyə ona rəqib çıxdı müəllimə? Deyilir. Orada var misralarda. Həsədindən. Eşitdiyi müəllimlər, həsədindən rəqib çıxdı. Ölkəni ədalətlə idarə eləyir. Əlbəttə.
Bəli, o ədalətli idi, deyir, o qurtları qoyun buduna bağlayardı. Ədalətli hökmdar idi. Buna da deyir, həsəd apardı və ona rəqib çıxdı və başladı ona xəraz və bəxşişlər istəyir. Deməli belə, sonra davam edirik, davam edirik. Aha, İskəndər beşikdəykən, məsələn, kim cavab versin? Qədirə müəllimə, İskəndər beşikdəykən nə axtarırdı? Meydan axtarırdı. Meydan, beşikdəykən meydan axtarırdı. Dayədən nə istəyirdi? Ox və kaman istəyirdi. Aha, bax, indi baxın. Dastanın başlanğıcı hissəsində hansı məlumatları əldə elədik? Atası Feyləqus idi, ədalətli hökmdar idi. Onun da ulu babası Eys ibn İshaq idi. O adam qurtları bağlarmış qoyun buduna. Ondan sonra Dara ona rəqib çıxdı. Həsədindən ona rəqib çıxdı. Ondan sonra və bu da Darıya neynədi? Başladı ülkəsində sakitlik olsun deyə göndərdi o xəracı. Onun istədiyi xəracın hamısını nə lazım idi göndərirdi ona. İskəndər də beşikdə meydan axtarırdı. Dayədən də ox və kaman istəyirdi. Məsələn, bir də götürər deyər ki, dastanın başlanğıcı hissəsində İskəndərin 27 yaşında peyğəmbər olması göstərilib. Səhvdir. İskəndərin 27 yaşında peyğəmbər olması dastanın xülasəsi və İskəndərin Cahangirlik tarixi hissəsində. Yəni, dastanın başlanğıcı hissəsində deyil, bunlar ayrı-ayrıdır. Sonra orada verilib İskəndərin Bərdəyə gəlməsi və Nuşabə ilə görüşü. Və təbii ki, misal üçün, desək ki, Nizami Gəncəvinin İskəndərnamə əsərində hansı şəhərin gözəlliyi təsvir olunub? Cavabımız nə olar? Bərdə necə gözəl, necə qəşəngdir? Hə, Bərdəni. Bərdənin hakimi kim idi Sevinç müəllimə? Bərdənin hakimi Nuşabə idi. Nuşabənin, bəli, Sevinç müəllimə, Nuşabənin neçə qulamı var idi? Qulamı. Qulağı yox, qulamı. Hə. Bəli. 30 min qulamı var idi. Yaxşı, belə deyək, Sevinç müəllimə, əgər əsəri diqqətlə oxudunuzsa, Nuşabə gündüz neyləyərdi, gecələr neyləyərdi? Sevinç müəllimə, baxın, imtahanda, qulaq asın müəllimlə, imtahanda biz öz, belə deyək, məntiqimizlə, əşi, neyləyər, gecə yatar, gündüz də gəzər, belə yanaşa bilmərik ki, o misralar var, o şiir formasında verilən var, o kitabda, inanın oradan düşür. Onu o qədər diqqətlə biz baxmalıyıq, oxumalıyıq ki, bilək. Baxın, deyir ki, Nuşabə gündüz can bəsləyərdi, gecələr isə səcdə edərdi. Nuşabə gündüz can bəsləyərdi, gecələr səcdə edərdi. Bəli, sonra, aha, və bir gün Nuşabə eşidir ki, bəs İskəndər axı o gəzirdi həmişə, gedirdi da belə. Və bu arada bu Nuşabə ilə görüşü, Bərdəyə getməsi hamısı təbii ki, şərəfnamədədir. İqbalnamədə deyil ha, şərəfnamədədir. Hə, deməli İskəndər gəlir Bərdəyə çıxır, görür ki, belə hər şey gözəl, abad, hər şey əla, maraqlanır. Kimdir buranı idarə edən? Bəs qadın bir hökmdardır, adı da Nuşabə. İskəndərin gəlişini Nuşabə eşidir. Eşidəndə neynədir Sevinç müəllimə? Yox. Yox, bir dəqiqə. Onun üçün yeməklər yolluyor, ay müəllimlər, ona yeməklər yolluyor. Bəli, birinci onun üçün ləziz yeməklər yolluyor. Ondan sonra, bax, hadisələrin ağzına da diqqət eləyək. Bax, birinci bu yeməyi göndərir. Bu yeməyi göndərəndən sonra İskəndər gəlir bunun sarayına. Ama, hansı adla gəlir? Kim deyər? Elçi adı ilə. Bəli, bəs yaxşı, vəzifə mermə. İndi bu İskəndəri Nuşabə həmin dəqiqə başa düşdü ki, bu elçi deyil. Nəyə əsasən başa düşdü? Hardan bildi? Düzdür, bəli. Hə. Bax, təzim eləmədi. Bəli.
Mermer qılıncını çıxartmadı, kəmərli belindən çıxartmadı da o qılıncını. Ona təzim eləmədi. Hə, birbaşa keçdi şahsa axı. Heç vaxt özünü elçi kimi aparmadı. Bu da bundan həmin dəqiqə şübhələndi. Və başladı dedi ki, sən İskəndərsən. Bu da boynuna almır. Nə dedi? İndi İskəndər deyir ki, İskəndər Elçad ilə danışır. Elçad ilə danışır. Güya elçidir. Nüşabə buna dedikcə, sən İskəndərsən? Deyir, yox, mən elçiyəm. Və Qadir deyir ki, İskəndər dənizdir, mən çayam. Aha, İskəndər dənizdir, deyir, mən çayam. Bəli. Və Qadir belə edir. Bir tülkü aslandan xəbər gətirməz. Yəni, indi cüa mən elçiyəm, hə, mən bir tülkü deyir, aslandan xəbər gətirməz deyir, siz nə danışırsınız deyir. Aha, sonra, bəs yaxşı, Nüşabə artıq əsəbləşir və gedir, Nüşabə də neyini yerdi, vəssə məlmə, o adətən neyini yerdi, hə. Bəli. Nüşabə də həmişə o tanınmış tarixi şəxsiyyətlər, belə deyək də o dövrünün zəmanəsinin adsan qazanmış şəxsiyyətlərinin, hökmdarlarının şəkillərini ipək parçalar üzərində çəkdirirdi. Hə, bunu da şəkilliyinə ipək parça üzərində çəkdirirdi. Əsəbləşir, deyir, gətirin onu bura. Gətirəndə göstərir. O vaxtda bunu görmək, bax, indi sözlə, axı bir təsvir deyilən bir şey var da. Sözlə təsvir edirlər. Belədir, vidi budur, fasonu budur. Hə, bunun şəklini yaradıblar. Deyir, bu san axı. Hə, bəs yaxşı, belə bir şey desən. Bax, indi biz İskəndərdən danışırıq da. Hökümdar, özü də o cür hökümdar da. Yəni, qorxusu, ürküsü yox. Deyə bilərikmi? İskəndər öz şəklini görən kimi qorxuya düşdü. Deyə bilərik vəzifə mənimə, yoxsa bu səhv cavab olar. Bəli. Qorxuya düşdü, rəngi saraldı, düzdü, Allaha sığındı. Allaha sığındı, deyir, bəli. Bu var. Hamısı o şeir formasında olan onun sınıf dərsində bunun hamısı verilibdir. Bəli. İskəndər deyir, qorxusundan deyir, rəngi saraldı. Bəs belə bir şey deyək. Bəli, qorxudan saraldı bir saman kimi, sığındı Allaha tutulan kimi. Bəli, bunu görənlər. Sonra, davam edək. Bax, primitiv bir sual verim. Sadəcə, yəni, görüm, oxumusunuz mu bu nöqteyi nəzərdən? Yoxsa heç vaxt imtahanda belə bir cid sual düşə bilməz. O taxta oturanda Nüşabənin əlində hansı meyvə var idi? Portağal. Bəli, portağal var idi. Portağal. Təbii ki, elə sual heç vaxt düşməz. Bu elə belə, yəni, görün, bir diqqətlə oxuyublar məsəri. Hə, sonra, nəysə, belə, heç nə, keçdi oturdu. O da dedi ki, bir taxta iki tacdar yaraşmaz dedi və ona yer verdi. Hə, İskəndər keçdi başa. İndi yeməklər əvəzinə, Gülnar müəllimə, nə gətirdi, verdi buna? Dört tane kasada, dört kasada. Bəli, dört kasada. Kasanın birində lər, birində qızıl, birində dür, birində yaqut. Buraları gətirdi, qoydu. Hə, dedi, bu da tutuldu qaldı. Dedi, ye. Bu da dedi, başa düşmədi. Mən dolamsa, mən bunu nətər yeyim. Dedi, bəs yaxşı. Daşın boğaza yolu yoxdur. Onda bu qədər vuruşmağa dəyər mi? Neçin bu qədər vuruşmaqlar? Bu camaatı niyə qırıqlatırırsan? Bəli. Aha, o da deyir daş qaşı necə yeyim? Deyir, ben yiyə bilmirsən sən. Həqiqətən də insan bu qədər müharibələr, bu qədər olanlar, insan bir-birini öldürər puldan ötürü, qızıldan ötürü. Qızılın özü də satsan yenə puldur da, düzdür. Deyir, ay balam, bunun ki sənin boğazında yolu yoxdur. Sən bu cəmaatı niyə öldürəsən? Sən bu qədər yürüşlər, döyüşlər niyə eləyəsən? Niyə bu qədər, sən niyə dünyanı fəth eləmək qərarına gəlmişsən? Axı İskəndər bir yerdə dayanmırdı. Hardan, hara qədər gedib fəth eləyirdi. Əlbəttə, bəli. Bax, bu nədə xəmsədə üç qadın, belə deyək da, hökmdarlara dərs verib. Biri Şirindi, biri Fitnədi, biri də Nüşabət. Şirin, Fitnə, Nüşabə. Şirin Xosrov və Şirində, Fitnə yeddi gözəldə, Nüşabə də ki, həmin bax bu İskəndər namədə. Bəli, sonra, bəli. Yəni, deyir ki, amma İskəndər də ona bir qəşəng baba tutarlı cavab verir, ha. Deyir, sənin sözün o zaman dəyərli olardı. Öncə özün daş qaşdan qaçaydın. Sən bütün bürünmüsən zərəcibiyə daşa qaşa, mənə da deyirsən ki, daşın ki boğaza, qızılın boğaza yolu yoxsa xeyir ola. Və xeyir ola, bə sən niyə bütün daş qaşısındasən? Əgər o dəyərsizdirsə, əgər o lazımsızdırsa.
Əlbəttə, sən özün baş-başdan qaç sonra mənə ağıl öyrədəcəksən. Amma yenə də Nüşabənin verdiyi bu cavab, yəni elədiyi bu hərəkət İskəndərin xoşuna gəlir və onunla neynir? Müqavilə bağlayır ki, heç kim bura gələ bilməz, dəyib dolaşa bilməz. Amma bir gün o eşidir ki, yürüşlərin, döyüşlərin birində olanda, deməli Kıntal, Rus sərkərdəsi Kıntal, Kıntal. Deməli o Nüşabəni əsir alıb. İskəndər gəlir onu xilas edir. Bəli, Rus sərkərdəsi Kıntal Nüşabəni əsir almışdı. İskəndər onu deməli xilas etdi. Dedi ki, İskəndərin dərin elmə biliyə yerlənmə Bəli, İskəndərin dərin elmə biliyə yiyələnməsinə, böyük bir filosof kimi yetişməsinə səbəb nə idi? Bəli, düzdür, bəli. Aha, sonra demək, o hər yerdə peyğəmbərlik səviyyəsinə yüksələndən sonra hər yerdə nəyi təbliğ edirdi? Tək Allahlığı təbliğ edirdi, düzdür, bəli. Nizaminin yaratdığı İskəndər, real həyattakı İskəndər deyil, o şairin təxəyyülünün məhsuludur. Bəli, və o görmək istədiyi İskəndəri yaradıb. İdeal obrazdır, İskəndər ideal obrazdır. Necə ki Şirin ideal qadın obrazıdır, İskəndər də Nizaminin yaratdığı ideal obrazdır. Amma qüsurları ilə. Qüsurları nədir? O, alimi, deyəsən Sokratı, yatanda təpikliyi boyatmışdı. Qüsurunun biri budur. Bir də o qadınlara üstdən aşağı baxırdı. Qüsurunun biri də budur. Bəli, Nizami İskəndər ideal obrazdır, amma qüsurları ilə.